Daşkəsəndə yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun ərazisində qeydə alınıb. Hərəkətdə olan Mercedes Sprinter markalı mikroavtobusla Toyota markalı minik maşını toqquşub. Qəzadan sonra mikroavtobus aşıb, 14 nəfər xəsarət alıb. Xəsarət alanlar Faiq Allahverdiyev, Samir Məmmədov, Səyyah Kazımov, Nazim Qurbanov, Rəhman Verdiyev, Amil Məmmədov, Vahid Əliyev, Elmir Vəliyev, Rövşən Əhmədov, Kəmalə Nipalıyeva, Elçin Səttarzadə, Arzuman Səfərov, Xanım İsmailova, Təranə Pirqurbandı. Yaralılar Gəncə Şəhər Birləşmiş Xəstəxanasının tabeliyində olan Abbas Səhət adına xəstəxanasında yerləşdirilib. Dərhal yaralılara yardım edilib. 29.7-24. tarixində Daşkəsən rayonunda baş vermiş yol nəqliyyat hadisəsi ilə əlaqədar olaraq Gəncə şəhər nəzdində olan Abbas Səhət xəstəxanasının təcili tibbi yardım şöbəsinə 15 nəfər, 14 kişi, 1 nəfər uşaq olmaqla xəstələr müraciət etmişlər. Bunlardan 12 nəfəri ambulator şəraitdə müalicə olaraq evə göndərilmişdir. Bir nəfəri alt çənə sümüyünün sınığı ilə Bakı şəhərinə göndərildi. İki nəfəri isə uşaq uç sümüyünün sınığı ilə, o birisi kişi cinsli şəxs isə 5-ci daraq sümüyünün sınığı ilə hal-hazırda travmatologiya şöbəsində müalicələri davam edir. Daxili İşlər Nazirliyinin Gəncə regional qrupundan bildirilib ki, Daşkəsən rayon Bayan kənd ərazisində Sprinter markalı mikroavtobus və Toyota markalı avtomobil toqquşub. Hadisə yerinə polis əməkdaşları cəlb olunub. Qeyd edək ki, Mercedes Sprinter-də olanlar Qızıl mədəninin işçiləri olub. Digər nəqliyyat vasitəsi Toyota markalı avtomobil səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Daşkəsən rayon bölməsinin rəisi Səbuhi Abdullayevə məxsusdur. Faktla bağlı araşdırmalar davam edir.